Jurnalistika peşədir, yoxsa ictimai mübarizə? Bu çətin sualdır. Jurnalistika bir peşədir, lakin o həqiqətə bağlı peşədir və istər-istəməz həqiqətə sürüklənən mübarizə ilə birləşir. Qarşı 71 məhkəmə davası açılıb. Məhkəmə işlərinin 31-i xüsusi ittiham qaydasında olub. Jurnalistlərə yazılarına görə cinayət cəzası verilməsi istənilib. Əsasən yüksək pillədə duran məmurlar təhsil sistemində, hüquq mühafizə orqanlarında, silahlı qüvvələrdə, icra hakimiyyəti qurumlarında korrupsiya, işgəncə, sui-istifadə, rüşvət mövzularında yazılmış yazılara görə jurnalistlərə cəza tələb ediblər. Məhkəmə 5 jurnalistə islah işləri və cərimə cəzası kəsib. Ümumilikdə mediyaya 37.500 manatdan artıq təzminat ödəmək cəzası verilib. Mənim son illərdə işvarım belədir ki, susmaq yalan danışmaqdır. Bizim cəmiyyətdə axıb görürsünüz ki, adamları susturmaq istəyirlər. Azad sözə niyə baskılır? Susturmaq istəyirlər. Susturmaq indi təkcə ayrıcə adamları susturmaq üçün deyil ki, qulaqları bağlamaq üçün də həm də. Ona görə də qulaqlara çox şey demək lazımdır. Hərəkətlərin üzərində dayanmadan bütün danışıqlar susqudur. Onların heç bir əhəmiyyəti yoxdur. Azərbaycanda danışanlar var ki, əsmin susturur. Mən onları danışa-danışa susanlara alınırım. Onlar məsəl üçün 5-ci, 6-cı dərəcəli məsələlərindən danışırlar. Parlamentdən məsələn çıxış edir, tutaq ki, millət vəkili. Elə əhəmiyyətsiz, vacib olmayan məsələlərdən danışır ki, güya ki, məsəl üçün, soyadların dəyişdirilməsindən bağlıdır. Özlüyündə əhəmiyyətli məsələdir. Amma cəmiyyətin o qədər kəskin vacib məsələləri var ki, onlar həll olunur, bu məsələlər onsuz da həll olunur. Onları demirlər. Əsas bizim cəmiyyətdə yayılan, bax, qorba son illərdə Azərbaycan ziyalıların böyük əksəriyyəti o cür yayındılar. O cür, bax, danışa-danışa susdular. Ən qorxulusu oldu. Bu, cəmiyyətə aldatmanın xüsusi forması. İldə mediyaya jurnalistlərə qarşı xüsusi ittiham qaydasında qaldırılan 31 şikayət üzrə aşağı məhkəmənin çıxardığı hökmlərdən yuxarı məhkəmələrə 14 şikayət verilib. Bu şikayətlərin heç biri təmin olunmayıb. Jurnalistlər 106 dəfədən artıq fiziki, psixoloji təzyiqlərə, hədə-qorxuya məruz qalıblar. Təzyiqlər əsasən kütləvi aksiyalardan bilgi toplayarkən, açıq toplantı keçirilən məkanlardan, tikinti obyektlərindən, qəza baş vermiş ərazilərdən reportaj hazırlayarkən baş verib. Əsas odur ki, hesab eləmişəm ki, o dəyərlərdə səhv eləməmişəm, niyyətim səhv olmuyor. Baxıram ora. Hətta bu yaxınlarda köhnə yazılarımla bağlı həyatımda çox dəhşətli, hətta çox maraqlı, həm maraqlı, həm mənim üçün dəhşətli olan bir məsələ o. Atamın qaldığı otaqda çoxdan doğru rəhmətə gedəndən sonra, vəfat edəndən sonra heç onun əşyalarına toxunmamışdım. Təsadüfən elə oldu ki, boş vaxtım oldu, heç kim olmadı evdə və onlara atamın əşyalarına baxarkən onun kitabları var, köhnə kitabları. Onların arasından öz kəsilmiş yazılarını gördüm. Belli xeyli yazılarım oldu. Açığı həm sevindim, həm olduqca doluxsundum. Yəni, ona görə ki, məsəl üçün, atam yazılarımı oxuyurmuş, kəsib saxladığı yazılar varmış. Mənim üçün belə deyək ki, onu heç hesab eləməmişdim ki, atam oxucum olub. Amma onu da gizlətmirəm, anam həmişə narahat olub, bugünün özünə kimi də. Mən illərdə evə mən qəzeti xəlbətçə aparıb gətirərəm ki, anam mənim yazımı oxumasın. Jurnalistlərlə bağlı xəbərləri, məsəl üçün, Emlan bağlı, məsələn, mən onun bütün çanları heç də deməmişəm. O bilir ki, Emla həbs olunur, məsəl üçün, bilir. Sansız jurnalist həbsdədir, amma hər dəfə məhkəmə olanda növbəti ittiham olanda onların iştahmasını çalışırıq ki, deyilməyik. Qulur həmişə istəyib ki, mən yəni təhlükəli iştə olmayayım, anam bunu həmişə istəyib.
2010-cu ildə Azadlıq, BBC və Amerikanın səsi radiolarının yerli tezlikləri ləğv edilib. Milli Məclis kütləvi informasiya vasitələri haqqında qanuna bilgi toplama hüququnu yasaqlayan əlavələr edib. Teleradio yayımı hökumətin nəzarəti altında qalmaqda davam edir. Azərbaycanda izamiyyətdə olan xarici jurnalistlər də təzyiqlərlə üzləşiblər. Bakını çox sevirəm, Bakını hiss eləməyə çalışıram. Xüsusən Bakıda çayxanalarda oturmağı çox sevirəm. Yəni, mənim üçün çayxana xüsusi əzizdir. Dostlarımla oturmaq, saatlarımla oturmaq belə, onun üçün vaxtım olmağa lazımdır. Bakı doğrudan da belə mənim həyatıma çox ciddi şəkildə daxil oldu. Mən bilmirəm, Bakının həyatına daxil olmuşam mı? Bakının həyatında iştirak edə bilirəm, amma inanırım ki, çox qəribə sevgidir, xüsusi bir sevgidir. Çox yazmışam Bakının kanalizasiya sistemi, Bakıda yol məsələləri, Bakının necə dağıdılması, başqa cür Bakı ola bilərdi. Məncə, Bakını bugünə qoymaq olmaz, daha yaxşı, daha sambalı şəkildə Bakını yeniləmək olardı. Amma necə gəldi, hansı layihəni necə lazımdır, belə deyək, özləri necə istəyirsə, anladan anlayaraq, anlamayaraq, həyatda keçirənlər Bakını demək olar çox pis vəzidə sağlamdır. Mən qorxuram sonra, Bakı üçün əməlli başlı qorxuram ki, sonra burada həyat doğrudan da yaşanmalı olmayacaq. 2011-ci ilin ilk 5 ayında defamasiya ilə bağlı 7 məhkəmə iddiası qaldırılıb. İddia qaldıranlar prezident aparatı işçiləri, millət vəkilləri və müğənnilər olub. Tənqidçi mətbuatın təmsilçisi olan 5 qəzet məhkəməyə verilib. Media 6400 manat cərimə edilib. Media ilə bağlı 41 məhkəmə prosesi davam edib və jurnalistlərin xeyrinə bir qərar belə çıxarılmayıb. Peşə fəaliyyətini yerinə yetirən jurnalistlər 50 dəfədən artıq baskıya məruz qalıblar. Bu kimi halların araşdırılması üçün hüquq mühafizə orqanlarına edilən müraciətlərin heç biri günahkarların cəzalandırılması ilə nəticələnməyib. Hürmətli xanımlar və cənablar, mən jurnalistlərin böyük təhlükə və risk altında işlədiyi bir ölkədən gəlmişəm. Orada mükafat haqqında düşünmək ağlımıza gəlmir. Bizim hakimiyyət son illərdə ən amansız addımlara əl atdı. Müstəqil mətbuat total hücumlara məruz qaldı. Hakimiyyət təkcə mətbuatın səsini boğmur. Məqsəd bütün cəmiyyəti susturmalıdır. Danışmaq qorxuya çevirdir. Danışsan işini, mülkünü, həyatını itirə bilərsən. Bir universitet professoru mənə etiraf etdi ki, onlar nəinki danışmaqdan, artıq eşitməkdən də qorxurlar. Bu halda biz anladıq ki, belə bir şəraitdə susmaq yalan danışmağa bərabərdir. Azadlıq olmadan insan kimi yaşamaq olmur. Biz zəngin neft ölkəsində məhz azadlıq olmadığı üçün səfalət içində yaşayırıq. Və mən sevinirəm ki, bəşəri olan belə bir məqsəd üçün yazdığım yazılara görə bugün mənə verilən mükafatın adında azadlıq sözü vardır.